yeni məscidin, o ərazidə yeni məscidin tikməsinə bağlı təklifimizi və layihəmizi var. Yoxsa qiymətləndirmə nə göstərir? Daşlar biz təklif edərdik ki, yeni məkin tikilsin daha geniş ərazidə. Burada ümumi ərazi 50 sota yaxındır, cənab prezident. Və bu bina, köhnə bina konservasiya olandan sonra həmin məkin kompleksin içində konservasiya sonra qalsın. Baxın, qurula bilər, ola bilər ki, əgər bu daşlar, duvarlar belə sağlamdır, bəlkə bunun üstünü belə bağlamaq oldu elə. Çəkmətlər hazırlıq, hazırlanda. Balaca məcid olub, balaca olmalıdır.